Bildiyiniz kimi Azərbaycanda mədəniyyət kampaniyası keçiriləcək 9 fevralda və hal-hazırda namizədlərin qeydə alınması ərəfəsində sosial şəbəkələrdə və yaxud digər platformalarda namizədlərin qeydiyyatı məsələsində çətinliklərin yaradılıqları qeyd olunur, iddialar belədir. Ümumiyyətlə, sizin fikrinizcə hazırda seçki mühiti Azərbaycanda necə keçir? Mənim müşahidələrimə və aldığım məlumatlara, partiyanın funksiyonerlərdən aldığım məlumata görə ifadə etmək və bir mənalı şəkildə demək istəyərdim ki, Azərbaycanda bütün iddiaçılar üçün bərabər imkanlar və bərabər şərait yaradılıbdır. Seçim mühiti yaxşıdır, normaldır. Yüksək aktivlik, fəallıq göz önündədir. Demokratik şəraitin mövcudluğu imkan yaradıb ki, hər bir seçilmək şansı olan, seçilmək imkanı olan soydaşımız öz namizədliyini irəli sürsün. Və təbii ki, bu ciddi bir prosesdir və bu prosesə yaradılmış olan şərait və imkanlar ən çox namizədlərin prosesdə iştirak etməsinə imkan yaradıbdır, şərait yaradıbdır. Mən etiraf edim ki, 5 çağırışda mən seçkilərdə iştirak etmişəm. Ən böyük aktivlik məhz 6-cı çağırışdadır. Əlbəttə, bu elə bir prosesdir ki, burada hamı razı qala bilməz. Bu prosesin əvvəlindən axırına qədər namizədlər hansısa bir üstünlüyəli edirlərsə, bəziləri bu üstünlüklərdən özlərinin günahı uzbatından məhrumdurlarsa və prosesin birinci mərhələsində ya sonraki mərhələsində sona qədər getmək imkanlarına malik deyilsə, bu da başa düşüləndir. Bu yarışdır. Siyasi proseslərdə kifayət qədər intellekti, ciddi təcrübəni, siyasi təfəkkürü özündə ifadə edənlər təbii ki, önə çıxır. İdman yarışlarında da təqribən belədir. Kimin nəfəsi çatırsa, kimin iradəsi onu sona qədər çatdırmaq üçün yetərlidirsə, təbii ki, o idmanda qələbə qazana bilir. Və mən deyərdim, seçki də belədir. Seçki də, xüsusilə parlament seçkisi, təbii ki, prezident seçkisi xüsusi əhəmiyyət kəsb edir, onun üzərindən dayanmaq istəmirəm. Konkret olaraq, indiki parlament seçkiləri də bir qayda olaraq sosiali insanların iddialarının kəsişdiyi bir mübarizə meydanıdır. Bu mübarizə meydanında ancaq yetərincə savad olan, siyasi təcrübəsi olan, siyasi təfəkkürü formalaşmış, xalq içərisində nüfuzu kifayət qədər yetərli olan, eyni zamanda seçicilərlə doğru düzgün, populizmdən uzaq, mənasız vədlərdən uzaq, səs-küydən tamam kənar, xalqın diqqətini özünə cəlb edəcək, platforma ilə, davranışla, hərəkətlərlə özünü nümayiş etdirərsə, təqdim edərsə, təbii ki, orada artıq xalqın seçimi təbii ki, bunların yanında olur. Sizin də namizədliyiniz qeydə alınmış Dairə Seçki Komissiyasında artıq namizədlərin tərəfdarları arasında bir mübahisələr yaşandı. Hətta bu mübahisələr əvvəl yaxarı belə çevrilir. Sizə buna səbəb nədir? Belə fakt mənə bəlli deyil. Yəni, namizədlərin tərəfdarları ilə hətta əlbayaq gəlmək faktı mənə bəlli deyil. Əgər belə fakt sizə bəllidirsə, siz dünən mənə bununla bağlı zəng vurdunuz, orada gedən hadisələrlə bağlı. Orada mənim qissəmi şəkildə etiraf edim ki, ondan xəbərim yox idi. İlk olaraq onu sizdən eşitdim. Sonra orada təbii ki, mənim köməkçim var. O köməkçidən mən vəziyyəti nədir, necədir məlumat almaq istədim. O da müəyyən məlumatlar verdi. Onun da məlumatlarında əlbayaq söhbəti yox idi. Sadəcə olaraq namizədlərdən birinin çox sayılı maşınlarla və deməli tərəfdarları ilə, Bakıdan gedən tərəfdarları ilə orada biraz ajitasiya yaratmış, səs-küy. Mən o bəzi videolarda baxdım, bəzi deməli sosial şəbəkələrdə yayılan
və orada Dari Seçki Komissiyasına ehtiyac olmayan müdaxilələr olubdur. Orada polis işçilərini də gördük, görüntülər də var idi. Polisləri ora gəliblər, vəziyyəti sabitləşdiriblər və bunu mən bilirəm. Yəni, əslində düşünürəm ki, bütün bu hallara ehtiyac yoxdur. Orada, səhv edirəmsə, 10 nəfər artıq namizədliyi qeydə alınıbdır. Bir nəfərdə namizədliyin qeydə alınması gözlənilir. Olacaq, olmayacaq, o sonraki işdir. Və hər kəs orada gəlibdir, imza vərəqələrini götürüb, gəlib sakit şəkildə imza vərəqələrini deməli, imzalarını alıbdır, gətirib özü və ya Səlahəddin nümayəndəsi təqdim edibdir. Ətrafında nə tərəfdarları olub, nə ətrafında səs-küy salanlar olubdur. Orada baxıblar və mən tam məsuliyyətlə deyirəm ki, oranın Dari Seçki Komissiyası tamam, neytral bir qanunlara sökənən və qanunları sevən bir şəxsdir və qanun aliliyinə həqiqətən hörmət edən bir insandır və onun da deməli, fəaliyyətini hər hansı bir şəkildə müdaxilə etmək də mən düşünürəm ki, ehtiyac yoxdur, həm də yol verilməzdir. Biz namizəd olaraq Dari Seçki Komissiyalarının, Mərkəzi Seçki Komissiyalarının və ya gələcəkdə məntəqə seçki komissiyalarının işinə mal olmalı deyilik. Yəni, Dari Seçki Komissiyasının qapılar bağlanmışdı, yəni, heç kəs içəriyə buraxılmırdı. Özünü krizin taparatının işçiləri adlandırılan şəxslər içəriyə girib çıxırdılar və kadrlarda da var, bugün yəni olacaq. Və bir ajitaj idi, yəni nə baş verdi, yəni kənardan gələn heç kəsə məlum deyildi. Yəni, bir sıra şəxslər özlərini qalaba qarşı adlandıraraq bir şəxsin tərəfin saxlayırlar, bir sıra Qarabağ qazilər digərinin tərəfin saxlayırlar. Yəni, çox böyük bir ajitaj yalandı orada və mən deyəm ki, ümumiyyətlə, Azərbaycan seçki tarixində ən maraqlı dairələrdən biri olacaq həmin qazilər. İndi, əgər doğrudan da biz bunu bu şəkildə ehtiyac olmadan 50 nəfərin ora gəlib bir deməli, qeydiyyat vəsiqəsini almaq üçün bu səs-küyləsə ora İstənilən adam gəlirsə, bu düşünürəm ki, doğru yanaşma deyil. Binanın giriş-çıxış qapısı bağlanmışdır. Yəni, kilidlə qalanmışdır. İndi görürük ki, orada o 50 nəfərin, 12 nəfər, 12 maşın və 50 nəfərin orada düşməsi, oradakı o səs-küy onları ehtiyatlandırıb. Orada dövlət qurumudur bu dəqiq, orada sənətlər var. Onlar təhlükəsizliyi üçün ehtiyatda onu qapını bağlayıb. O qapını namizədin üzünə bağlamayıblar. Xoşa gəlməz, hadisənin baş verməz üçün yəqin ki, o qapını bağlayıblar və mənə bəyək ki, düzün ediblər. Ondan sonra yəqin ki, ora polis çağırılıbdır. Polis yəndən sonra, hər şey sakitləşəndən sonra qapı asılıbdır, namizəd də gedibdir. Deməli, orada yəqin ki, artıq mən saatlər, Facebook səhifəsində oxudum ki, artıq qeydiyyatdan keçibdir o, vəsqəsini də nümayiş etdirib. Bunu sakit şəkildə diləmək olardı. Sadəcə olaraq, orada onunla qazilər arasında bir problem yaşanır. Sadəcə olaraq onun görüşü, hansısa davranışı, hansısa hərəkətləri o vaxtilə Qarabağ döyüşlərində iştirak edən indiki qaziləri qızıqlandırır, onları hansısa mənədə xoş gəlmir. Münasib, demək, problem onların arasındadır. Problem onların arasındadır və başqa problem yoxdur. Orada seçicilərlə, Dari Seçki Komissiyası ilə, vətəndaşlarla kimlərin arasındakı problemin olduğunu mən güman etmirəm. Və şəxsən mən soruşdum ki, orada mənim tərəfdarlarım var idi mi? Mənim köməkçim dedi ki, Fəzəl müəllim, mən orada yox idim və mən bildiyim qədər də heç kim yox idi. Axı, əgər mənim adımı orada çəkiblərsə, mən 15 ildir orada deputatam, mən o insanlarla qaynamışam, qatışmışam, onların xeyrində olmuşam, şərində olmuşam, onların bütün çağırışlarına dərhal cavab vermişəm, özüm də, oğlum da, köməkçim də, partiyada bütün problemlərini qaldırıb o dövlət qurumlarının diqqətini oraya cəlb etmişəm. Təriflər, onların xahişlərini, təriflərini cənab prezidentdən xahiş etmişik o problemlərlə etmək üçün. İşıqla bağlı, qazla bağlı, yolla bağlı. Artıq ora abad bir məkana çevrilibdir. Yəni, gedib baxa bilərsiniz. Vaxt var idi o Salyana, Şirvan arasındakı yolu 2 saatə getmək olardı. İndi siz getdiniz yəqin, gördünüz o 42 kilometrliyi 10 dəqiqə deməli, qət etmək mümkündür. Yüksək səviyyəli asfaltlar çəkilir. Kəndlər arasında artıq asfaltlar çəkilir, yollar bərpa olunur.
məktəblər demək olar ki, tikilib başlasa da bir neçə məktəb qalıb. Bunlar olub, bunların hamısı mən içində olmuşam. İndi ola bilsin ki, mənim orada adım kimsə çəkib deyir ki, Fəza müəllim burada deputat olmaq istəyir. Bu da onun fikridir. Bizim tərəfdən bu məsələ, bu və ya digər şəkildə kimsə örgədi bura göndərməmişik, tam məsuliyyətlə, vicdanla deyirəm.